Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Şuşaya səfər zamanı şəhərdəki qazancılar kilsəsində olublar. Bundan əlavə, Şuşa şəhərindəki Saatlı məscidini, aşağı Gövhərağa və yuxarı Gövhərağa məscidlərini də ziyarət ediblər. Mehriban Əliyeva özü ilə yuxarı Gövhərağa məscidinə Qurani kərim aparıb və məscidə bağışlayıb. Aşağı Gövhərağa məscidi. O tərəfdə gözəldir, Allah.